Valla inanın ki, insanların gözü çox açıqdır. Hər kəs bilir kim nədir. Kalitə deyə bir şey var. Vallah bilirlər ki, bunun ağzını, yəni boğazdan yuxarı danışmaqla deyil, nə isə göstərməklə deyil. Ay mən Keyfiyyət. belə, ay pul belə, milyon belə, maşın getdi, nə bilim. Bunların hamısı hər kəsdə var, dostlar. Mən deyəndə hərdən özümü sonra fikirləşirəm ki, naxaq deyirəm, amma insanlar görə-görə gəlir, görə-görə bax indi gələn nəsil ki var, biraz indi yox, bir neçə ildə olanlar da var ki, yəni gözləmək lazımdır. Samballı, səliqəli, qəşəng. Onda daha yaxşı olur. Yəni tez bir Vallahi zamanda hamı ünvana pul çatmaq qazanır. istəyirlər. Hamı pul qazana bilir, hamı toya çağırırlar, heç kim acından ölmür. Valla o, yəni o oxuyanlar da, bu oxuyanlar da hərdən deyirlər, "Ey, bu janr məsələsi, o bu." Amma yəni yenə də musiqi, mədəniyyətə qulluq ediriksə biz, okey, başa düşdüm. İstəyir biraz gündəm olsun, nə olsun, nə olsun, amma onu da biraz yaxşı eləyək, çox xahiş edirəm mən və səslənirəm. Yəni bir ürəklə də səslənirəm, ərkiyanı da səslənirəm.